Muğanbank açıq səhmdar cəmiyyətinin səhmdarları dəyişib. Muğanbank açıq səhmdar cəmiyyətinin əsas səhmdarı olan Elmir Mehdyyev Bankdakı 74 faizlik payının yarısını, 37%-ni Munir Vəliyevə, digər yarısını isə Samir Vəliyevə təfvir edib. Bundan başqa bankın digər səhmdarı Fəridə Mehdiyeva isə öz səhmlərinin 6 faizinin yarısını, 3 faizini Munir Vəliyevə, digər yarısını isə Samir Vəliyevə satıb. Məlumat üçün bildirək ki, Nizamnamə kapitalı 137.5 milyon manat olan Muğan Bank 92-ci ildə dövlət qeydiyyatını alınıb. Bankdakı 74 faizlik payını satan Mehdiyeva Elmir Mağbetoğlu Səbik Millət Vəkili Odlar Yurdu Universitetinin rektor Əhməd Vəliyevin kürəkənidir. Səhmlərin 10 tam 65%-nə nəzarət edən Vəliyeva Vəfa isə Əhməd Vəliyevin qızıdır. Digər 2 səhmhdarlar isə Əhməd Vəliyevin qudaları olub. Onda qeyd edək, Əhməd Vəliyevin qudası ki, bu universitetin dosenti biologiya elmləri namizədidir, Maqbet Mehtiyev ötən il Noyabr ayında vəfat edib. Bankın yeni səhmdarı Munir və Samir Vəliyevlər isə Əhməd Vəliyev oğlu oğlanlarıdır. Hazırda Əhməd Vəliyev Odlar Yurdu İniversitetinin rektoru, böyük oğlu Samir Vəliyev universitetin müşaidə şurasının sədri, kiçik oğlu Munir Vəliyev isə Odlar Yurdu İniversitetinin birinci prorektorudur. Doğuların hər üçü professordur.